Məmməd Araz Daş qayadan böyüdü. Biri mənə deyir ki, daş qayadan böyüdü. Necə yəni, ay adam? Daş qayadan böyüdü. Onda bəlkə deyəsən, toz tayadan böyüdü. Valla böyüdü, valla. Bir qozu sındırarsan, bir aləmə səs elər. Ancaq bircə kibritin bir tayıya bəs elər. Aləm xəbər tutunca kül olar qarayonca. Bəs daş qaya hesabı? Elə o da elədi. Bir qayanı qırınca, əzincə, sındırınca hazırdı bir əlləmə. Nallayaram kəllənə. Birinin dalısınca daş atmalı olanda, birinin qapısını boşaltmalı olanda, birisinin böyrünü yumuşaltmalı olanda de görüm onda qaya tezcə yetirmi haya. Daş isə ya cibində, ya burnunun dibində. Hə, necədir, inandın daş qayadan böyüdü? Bəli, bəli, inandım. Daş qayadan böyüdü. Bir yerdə ki, bu boyda baş qayadan böyüdü, daş qayadan böyüdü.